Yoxlandı, müayinə aparıldı, ilkin yardım göstərildi, mədə bağırsaq sistemi yuyuldu, infüzyon terapiya aparıldı. Kafi vəziyyətdə dinamik nəzarətdə saxlandıqdan sonra ambulator nəzarətə evə buraxıldılar. Olan dediyinə görə, yəni belə çıxır ki, pomidor xiyardan olub zəhərlənmə. Amma yəni bilmirik, pomidor xiyarı indi bazardan alırıq. Saat 8-də buradan gediblər, saat 1-də bizə məlumat gəlib ki, zəhərlənmə halı baş verib.